Salamlayıram hamınızı. Xoş gördük həftənin bugün 3-cü günüdür və 3-cü iştirakçımız Günayın evində qonağıq. Artıq tanış evlərə gələndə mənə elə doğma gəlir ki, burada artıq olmuşam, özümü heç də yad hiss eləmirəm. Görək Günay bugün necə bizi qarşılayacaq? Birinci dəfəsi çox yaxşı olmuşdu, amma hər dəfə birinci yaxşıdırsa, ikinci də yaxşı olacaq, belə şey olmur. Təki yaxşı olsun, bizim də istədiyimiz budur. Salam. Salam. Necəsən? Siz qonağımız. Həyə, mən eləyəm. Zvonuka barmağım yapışdısa. Necəsən? Yaxşıyam. Siz necəsiz? Yorğun oxşuyursan. Yatmamışam. Niyə? Həyəcanlı? Hazırlıq. Həyəcan yox idi, hazırlıq. Heç yoxdur həyəcan. Birinci dəfə var idi, yoxsa indi? Birinci dəfə də yox idi. Prosto vaxtı deyirdim ki, birdən çatdıra bilmərəm. Amma belə ümumilikdə həyəcan. Amma gördün ki, çatdıra bilərsən. Demək istəsən, çatdırırsan. İndi gedirik marketə, marketdə çatdır. Sonra gəlib evdə çatdırarsan. Əsas elə odur. Gedək. Belə gedirsən? Üstümü geyinim, gedək. Gəl, gözləyirəm. Çox da yaxşı qarşılamadı, hə? Çox da yaxşı yox, normal deyirəm də, yəni ki... Amma siz məni heç yaxşı qarşılamadınız, mən özüm daxil oldum sizə evə. Mən sırf bugünü gözləyirdim. Amma yəni orada qarğıdalı, yəni toyğudan başqa hələ heç nə görmürəm. Super, qəşət çörək qabıma siz dedik ki, bu çörək qabı gözəl deyil. Yəni, uyğun gəlmir. Xeyr, necə yəni, mənim çörəyim çörək qabındaydı, amma sizinki elə deyil axı. Arada nə boyda fərq var, əgər onu kimsə görmürsə, Dadına baxmayacaq. Çox sinəsinə deyirdi, mən beləyəm, mən belə. Çörək qabı bax, yoxdur. Plov deyir ki, gəl məni ye. Əgər bunu super dedirsə, hər şey əla dedirsə, burada 100% qruplaşma var. Ən çox mən demək olar ki, yiyəndə qarqıdalını çox hiss elədim ağzımda. Belə deyim. Demişdim, yəni xanım ki, necə hər şey incəliyə gedirdi mənim evimdə. Eyni incəliyə qədər gedirəm. Əgər siz də yarışmamızda iştirak eləmək istəyirsinizsə, onu da ekranda gördüyünüz Instagram səhifəsinə və elə yenə də ekranda gördüyünüz telefon nömrəsinin WhatsApp-ına özünüz barədə məlumat yazın, gəlin yarışmamızda iştirak eləyin. Bilmək olmaz, bəlkə qalib elə siz özünüz olacaqsınız. Qalibləri isə çox gözəl hədiyələr gözləyir, bir-birindən fərqli məişət əşyaları. Qatılın yarışmamıza, qalib olun. Rahat marketdəyək Günay, alış-veriş eləyəcəksən, qaydaları başa salmağa ehtiyac yoxdur. Onda əgərsində hamısını çatdırmalısan. Bayram alış-verişimin vaxtı getdi. Reyhan. Yox, səhbətim var orada. Nətədə var ya? Bilmirəm, saymadım, sayımda. Düyü haradadır? Dəqiqəsi qalıb Günayın, hələ ki gəzir, fırlanır. O qədər də şey alıb ki, heç görək 4 dəqiqə qalanı da çatdıra biləcək. Biraz da belə. Çox uzun olmasın. Bitti bazarlığın? Bitti. Vaxtın da bitti. 10 dəqiqənin hamısını israf elədi, heç bir dəqiqədə qalmadı. Amma əsas o da hamısını çatdırdın. Onda gedirik. Ümid edirəm. Ümid edirsən, hələ əmin deyilsən. Yox. Məncə hamısını almışam. Kassaya. Sağ olun. Niyə bunlar arabanı mənə daşıdırırlar, bilmirəm. Bazarlığımızı elədik Günay. İndi yeməkləri başlayacaqsan bişirməyə. Menyonu birinci də görək. Menyumuzda salat olacaq. Toyuq. Toyuq salatı. İkinci yeməyimiz plov. Nə plovu? Turşu qovurma. Plov. Şirniyyatımızda isə tiramisu. Saat yarım baxdın, getdi. İki gündür masalar görürsən də, bir sayılənin masası, Orxanın masası. İkisinin içində ən xoşuma gələn hansı olub? Əslində, ikisinin də masası, yəni Orxanın masası sadə olsa da, sayılənin masa görüntüsünə baxanda, Mənə daha çox rahatlıq bəxş elədi, nəinki Üsalənin masası. Üsalənin masasına rahat deyildin. Yəni, o dərəcədə yox. Niyə? Nə bilim, bilmədim. Orada həm keksdə biraz problemi yaşandı. Keksdə sən eşidəndə niyə belə gülürsən?
Bizim bilmediğimiz nesə var? Yok, sadece olarak o dedi ki, görürse. O dedi ki, Orhan'ın şirniyatından, bence o hele dedi, sonra sözünü değişti. Siz ona şirniyattan sual vermiştiniz. O ise özünün şirniyatıyla onu necə deyim de uyğunlaşdırırdı. Ama yok, deyə sonra masanı dedi ki, mənim masam yaxşıdır ama şirniyat Orhan'ın ki. Yox, mən bilən o şirniyyatdan gedirdi söhbət, sonra siz deyəndən sonra o sözünü dəyişdi, ona görə mən anidən reaksiya verdim. Bu həftəmizin iştirakçılarının hamısı çox bacarıqlıdırlar, hamısı qabiliyyətli, qəşəng süfrə hazırlayan. Hı. Amma mən belə başa düşdüm, daha çox gülümdən ehtiyat edirsən, hə? Gülümün süfrə bəzəyinə daha çox inanıram. Ən kim saləni? Nəyə görə soruşdum? Gülüm bir dənə səndən ehtiyat edir. Yox, hiç öyle demezdim. Sen de gülümden. Aslında dördünden de ehtiyat eləmək lazımdır. Çünkü güçlülerdi de. Ama böyle götürende ben müsaleni özümə rəqib bilmirəm. Nedense. Gülümü özümə rəqib görürəm. Ha, elə gülüm de eynisin deyir. O da sənin özünə rəqib görür. Görək də. İnşallah çatdırarsan uğurlar arzu edirəm. Vaxtın getdi. Operatorlarımız da keşikdə. Dəqiqən qalıb 14 dəqiqə masanı tamamlamalısan, əynimi dəyişməlisən istəsən əgər. Makiyaj qalanı saçma, şimdi bayram süresində baxma. Amma masanı çatdırsan. Vaxtın getdi 14 dəqiqə, buyur başla. Bizə gözəl Novruz masası aç. Ay maşallah, ağız bir dənə çalım səncə, ağız bir dənə. Dəqiqən qaldı artıq. Sən bir dənə masaya onu artırmamışdan qabaq bir bax. Nəsə qoyacaqsansa, bayrama ait başqa şəkər bura paxola qoz fındıq, belə bir şeylərin var. Onu şirniyyatla yemək istəyirəm. Necə məsələyəm? Necə məsələyəm? Masan hazırdır. Ayrı su. Gün ayının məşhur meyvəli suyu. Bu səbzidir əlavə. İki dəqiqən qalıb. İki dəqiqəni də əynimi dəyişməsə makyajı vaxtın olmayacaq. Səhər onsa indi gələmişdim. Qaç tez onda əynimi dəyişməyə? Şimdi mən bunu ne içirdim? Masa gözəldir, təmizdir, ən əsası, hamısı. Hər şeydə təmizliyi var, pintilik yoxdur. Tərtəmizdir, boş qablar da hamısı. Tuzlusu, turşusu, təzə tər pomidor xiyarı, sular, pomidor, pendir, çörək, əlavə səbzi qovurma, əlavə fisincan və qozlu kükü və səməni ilə o Novruz atributu bayram süfrəsi olduğunu xatırladır. İndi nə dərəcədə bayram süfrəsidir, bunu daha ətraflı qonaqlar deyəcəklər. İlk baxışdan gözəl masa görünür. Daha da gözəl ola bilərdi, amma yenə də gözəldi. Söz artıq iştirakçılardadır. Hoş gəlmişsiniz. Hoş gördük sizi. Hoş gördük, daha bir bayram masası ətrafında. Bugün Günayın bayram masasına toplaşmışıq. Buyursun, Günay öz qonaqların salamlasın. Hoş gəlmişsiniz. Bayramınız da mübarək. Necə deyirlər? Həmişə siz gələsiniz. Çox sağ olun. Həmişə onlar gəlsinlər. Görək bugün onlar necə qarşılanacaq, necə yola salınacaq. Onlar görək həmişə gəlmək istəyəcəklər, yoxsa yox. Gülüm, necə qarşıladı? Masası necədir ki, həmişə gələ bilə istəyəsən, gəlmək istəyəsən, yoxsa yox? Çox yaxşı qarşıladı, masası da çox qəşəngdir, çox zövqlə bəzədilib hər şey, yəni mən çox bəyəndim. Və
Heç bir iradım da yoxdur. Hər şey çox təmizdir, səliqəlidir. Yəni, mən heç bir qüsur görmədim. Orxan, necəsən və necə qarşıladı xanım səni? Masa necədir? Belə deyim, qarşılama yaxşı idi. Amma masanı bəyənmədim. Çünki əgər dünənləri mənim o masama xanım dedisə ki, normaldır, yəni belə bir bəy üçün hazırlanan, yəni mənə görə bu bir xanım üçün hazırlanan ən zəif masa ola bilər. Yəni, həqiqətən, yəni, görünüş olaraq olsun, yəni ki, çox yaxşı görsən bir çörək qabı yoxdur, bu cəmi bir yerdədir, nə bilim, yəni mənə xoş gəlmədi. Çünki qabı zaten bir yerdə olmalıdır. Yox, o tərəfdən onda elə çıxı ki, Salih xanım yaxşıdır, gəl oradan bura. Yəni, əslində masanın ölçüsünə görədir. Okey, yaxşıdır. Bayram abı havası yaşanmır. Yəni, mənə görə deyil, yəni mən şəxsi subyektiv fikrimi deyirəm. Siz bayram abı havası deyəndə nəyi nəzərdə tutursunuz? Misal üçün, mənim sıramda əməlli başlı bayram abı havası var idi. Mən onu çay süfrəsində təqdim eləyəcəm. Belə deyəndə, yəni mən sizinlə mənim fikrinizi bildiyəndə mən görürüz çox normal qarşıladım. Mənə maraqlıdır, yəni bayramın abı havasını necə duymalıydınız? Yəni, tutalım ki, bayram abı havası deyiləndə, yəni o istər bu olsun, istər bu, istər bu, yəni ki, ürək əsən yaxşı görsən, bilirəm əlavədir, bilirəm. O səbzi pulovdur, yəni. Siz verilişin ilk gündə demişdiniz ki, siz də Xayrə xanım da Gülüm xanım da ki, mənim üçün masa boş vəziyyətdə misal üçün yaxşı, mənim üçün zövqü. Bu masa boş olsaydı, yəni ümumiyyətcə heç nə olmazdı. Müsahilə necə qarşıladı Günay səni, masanı necə bəyəndin, yoxsa yox? Xayrə xanım qarşılamağı normal qarşılamalıdır, yəni ki... Çox da yaxşı qarşılamadı, hə? Çox da yaxşı yox, normal deyirəm də, yəni ki... Amma siz məni heç yaxşı qarşılamadınız, mən özüm daxil oldum sizə evə, özüm girdim içəri, əyləşdim, sizdən fərqli olaraq mən qatını özüm açdım, xoş gəlmişsən dedim, amma mən sizin evə gələndə ki, mənə xoş gəlmişsən deyən olmadı. Siz sonradan gəldiniz, birinci sizdən qabaq bir xanım gəldi mənim yanıma. Birincisi, mənim başım qarşıq idi kuxunada, xanım. Ay, sağ olun, yəni sizin qarşılaşmayla mənim qarşılaşmamın arasında fərq var, haqqıma girməyir. Xeyr, mən çox gözəl sizinlə qarşıladım, qışqırmaq lazım deyil, mən sizə qışqıra-qışqıra, mən sizə davranmamışam. İcazə verin, Xayrlı xanıma yalnız sözümü çatdırım da, olar. Buyur. Xayrlı xanım, masaya qaldıqda, yəni ki, çox sinəsinə deyirdi, mən belə, mən belə. Orxan bəyin dediyi kimi, yəni masa normal bir masadır, mənim üçün normal. Çörək qabı bax, yoxdur. Ən azından olmalı idi, çörək qabıma mənim iraq gətirdilər ki, çörək qabı görünüşü gözəl deyir, amma çox gözəl mənim çörək qabımın görünüşü də var idi. Görmüşdük. Bu qədər. Gördük sənə də çörək qabı, mən də çörək. Gördüm. Mən deyə bilmərəm, o sənin masandır, təbii ki, sən öz masanı qorumalısan, bu da mənim masandır. Siz deyəndə mən sizin agresiv davranmadım ki, siz durursunuz, mən masamda istifadə elədiyim qablar, hansı zövqlə seçilmiş qablar. Ürəyindən gələn sözlər deyirəm, siz deyirsiniz ki. Deyirsənmirəm, çörək qabını düz deyirəm, burada əsəbləşmək nə var ki? Sizin çörək qabınızdan qat-qat yaşıdır. Super, qəşət çörək qabıma siz deyir ki, bu çörək qabı gözəl deyil. Bəli, uyğun gəlmir. Xeyr, necə ya, mənim çörəyim çörək qabındaydı, amma sizinki elə deyil axı. Burada istəməli bir şey yoxdur, siz əsəbləşirsiniz. Məncə burada Gülüm xanım, Günay xanımda qruplaşma var. Yəni o hissettiğimizdir. Əgər Gülüm xanım bu süfrəyə su verdirsə... Siz necə üstə düşmək lazım deyil, siz mən bir kədər danışam, çünkü əsəbləşirsiniz. Günay xanım, hadi Günay düzdür. Mən cavab vermək istəyirəm, çox xahiş edirəm. Yəni, həqiqətən, yəni çox, yəni mən öz şəxsi fikrimi edirəm. Çünki mən sırf bugünü gözləyirdim və yaxşı ki, birinci sözü Gülüm xanım dedi. Əgər bunu su verdirsə, hər şey əla dedirsə, burada 100% qruplaşma var. Onda siz də Müsalə xanımın süfrəsində hətta yanmış keksa belə dediniz ki, yaxşı, onu siz qurulaşırsınız. Mən dediyim də gəlci çıxdı, hamı qayıtdı ki, yanıb, mən deyim ki, onun üçə bəlkə keçməyir. Amma yanmışdı, sizin üçün dediniz, onu olmalı, siz Müsalə xanımın ümumiyyətlə heç nə iraq tutmadınız. Gülümə də bir şey yoxdur, o sıra ara, bu sıra ara. Onda Günay xanımdan mən də düşünürük ki, siz ikiniz qurulaşırsınız. Əlbəttə, mən deyəndən sonra düşünməyiniz normaldır, əsas odur ki, mən deməmişdən qalq deyəm. İkinci, gəlin çox obyektiv olaraq deyək ki, çox bahalı bir süfrənin ətrafındayıq hal-hazırda. Süfrənin özünün elə qiyməti nəyə desəz dəyər. Bilmirəm, sizin başınız çıxır yoxsa yox. Mən süfrəni illərdir bəzəyirəm. Onda boş süfrə qoyar, deyil, oturlar. Abli veliyirəm. Süfrəni reklam edirsiniz, xanım. Yox, mən reklam eləmirəm. Mən sadəcə demək istəyirəm ki, bahalı qab-qacaq var burada, bahalı sevimli qaba. Məndə də bahalı idamsı. Sonra stolun üzəri var. Müəyyən əşyalar var ki, hansılar ki, masanı zəngin göstərir. Mən öz fikrimi deyim qruplaşma barəsində, mən düşünürəm ki, əgər Günayla Gülüm qruplaşıb və
Orxanla müsailə də qruplaşıb. Yəni Orxanla müsailənin günü keçib. Bilirəm, keçsə də, yəni qruplaşmanı deyirsənsə əgər, yəni mən öz fikrimi dedim. Mən bu masa arxasında iki qruplaşma görürəm. Əksər burada biz yəni bir-birimizi tədbirdə görmüşük. Mən masa barədə fikrimi demişəm, bir əlavə onu eləyim ki, menyusunda bu gün toyuq salatıdır, turşulu qovurma aşdı və tiramisudur. Amma bu səbzi qovurma, qozlu kükü, fincan, bunlar onun özünün əlavəsidir. Yəni bu ikram kimi. Yəni buna qiymət verməyəcəksiniz, amma yenə də yəni dəyərləndirmək artıq sizin öhdənizə düşür. Bu yeməklərə qiymət verməyəcəyik təbii ki, bunlar ümumilikdə masa görünüşünü yəni təşkil edir. Ümumilikdə masa görünüşə qiymət verəcəksiniz, amma yəni yenə də dəyərləndirmək sizin öz öhdənizə, öz vicdanınıza belə deyim, ona düşür. İlk olaraq toyuq salatını yəqin ki təqdim edəcəksən. Buyur, get gətir Günay. Əgər siz də yarışmamızda iştirak etmək istəyirsinizsə, onda ekranda gördüyünüz Instagram səhifəsinə və elə yenə də ekranda gördüyünüz telefon nömrəsinə, WhatsApp-ına özünüz barədə məlumat yazın. Gəlin yarışmamızda iştirak eləyin. Bilmək olmaz. Bəlkə qalib elə siz özünüz olacaqsınız. Qalibləri isə çox gözəl hədiyyələr gözləyir. Bir-birindən fərqli məişət əşyaları. Qatılın yarışmamıza, qalib olun. Salatını təqdim elədi Günay. İlk olaraq bu dəfə Orxandan başlayırıq. Belə deyim, mən toyuq salatını sizə belə görməmişəm. Həmişə orada tərəvəzlər falan biraz elə bir ki, iri-iri doğranır da. Ya yağla olur və yaxud da ki, mayonezlə olur. Yəni, o tipdə görmüşəm. Yenə də deyəcəm, yəni, biz bucum, yenə də bayram bu havalı bir şey deyil. Salə, buyur. Necədir görünüşü toyuq salatının? Çox xırda doğranıbdır, yəni doğranışı. Doğru mən də baxdım. Didmədi. Hə, didmədi. Yəni ki, didilməsini çox xırdı eləmişsən, yəni görünmür demək olar ki. İndi dadına baxaq, Xeyrə xanım. Qiymət verək də. Güdüm ki, İraqdan sonra bir tərif eşidim. Artıq yani, mən özümü buna köklənmişəm. Yox, mən orada İraqlıq heç nə görmədim. Çünki nə deyim? Yəni yalanın nəsə İraq bildirim, düz gəlmir axı. Şey demişkən, bəs vicdan. Yəni vicdan olmadı, bu gün vicdan yada düşdü. Bizim. Dünən Orxan bəyin şirniyyatına mən bəhbəhlə yedim və yaxşı da qiymət vermişəm, baxacaq özü. Yəni demək istəyirəm ki, mən ona necə pis deyə bilərdim. Mən onu ikinci dəfə yedim. Yəni burada da obyektiv olaraq mən əgər onun dadına baxandan sonra orada nəsə dadında nəsə pis şey görsəm, hə onda deyəcəm ki, hə pisdir. Mən indi görünüşdə heç də görmürəmsə, mən necə yalandan deyib ki, yox o pisdir görünüş onun. Məntiqli olaraq. Mən də fikrimi demək istəyirəm. Mən onun dadına nəsə demədim ki, elə dadına baxmamışam, düzdür. Fakt olaraq, yəni ki, belə olmurdu. Yəni, mən belə görməmişəm. Və görünüş olaraq mən deyirəm ki, yəni mən öz subyektiv fikrimi deyirəm. Və mən onu Günay xanıma deyirəmsə, niyə Gülüm xanım cavab verir? Yəni, mən əlaxı Gülüm xanımın süfrəsində oturub elə orada bir deməmişəm heç bir şey. Mənim xoşum gələmişəm, mənim şey deyirəm, xoşum gəlir. Sadəcə Günay xanım hər şeyi əladan seçir deyə mən dönərdim ki, mən sizə hər şeyi əla üzərindən deyəcəm. Yəni, mən bu masanı özümkindən yaxşı görsəydim, deyərdim ki, bu masaya birinci gün həqiqətən də bayram süfrəsi idi. İkinci gün mənimki də əməlli başlı bayram süfrəsi idi. Belə deyim də, yəni bu ucuz olsa belə fərqi yox idi mənim üçün. Əsas o idi ki, üstü falan hər bir şey yaxşı idi və mən dünənləri onun altına adi bir süfrə salsaydım, hansı ki, mən Novruz bayramı bərək almışdım, mənim masam ümumiyyətcə ən yaxşı masa olardı. Yəni, bu da mənim öz fikrimdir. Müsailə xanımgildə bilirsiniz niyə bu hava yaranmışdı? Çünki o şirniyyatda da veriləsi ərzaqları süfrənin üstünə qoymuşdu. Hansı ərzaqları? Şəkər burası, mən hələ dedim, şirniyyat qoyulmuşdu. Yemək süfrəsində şirniyyat düzülmüşdü, konfet. Ona görə də siz o süfrəni elə dəbdəbəli gördünüz. Mən şirniyyatdan, sizin axı şirniyyat masalı üzərə görməmişəm ki, mən mübahisə eləyim. Yox, yəni Müsailə xanımda demək olar ki, yarısı süfrə görünüşündən deyirsiniz ki, bayram abu havası idi. Müsailə xanımda şəkər buradır, paxlavadır, onları yemək yeyə-yeyə süfrəni kənara var da bu dərsində. Yəni o elə belədir. Bizdə suvenir kimidir. Yox, indi mən şirniyyat masasında gətirəcəm. Ona görə dəbdəbəli görürəm. Sadəcə həqiqətən, məsəl üçün Füsarə xanımın dilində bu aura yox idi. Həqiqətən hər şeyə aqressiv cavab vermək adamı
bəyəndiyimi də bəyənmək istəmişsin. Amma burada həqiqdən o araba. Bir dənə söz deyən kimi, sırası yəni demək, yəni ki... Sizə qarşı yox idi, amma mənə qarşı çox idi. Mən orada heç kimə qarşı yox idi. Yəni də özünüz biləsiniz, məndə müdafiə bir şey yoxdur. Mən sizin evdə, məhəbbətin evdə dedim ki, Orxan evində rahat idi, Müsalənin evində sıxılırdı. Mən ümumiyyətlə susmuşdum bütün iradlara, çünki mən sakit qəbul edirdim və heç kimə də ad cavab verməmişdim. Amma bayaq mətbəxtə düz deyir, onu təsdiq edirəm, dedi ki, mən duran Orxan evində çox rahat idim, rahat da yeməyimi yedim, Müsalənin evində sıxılırdım, bu sözü dedi. Fikirləşin ki, heç günah deyil, başqa iştirakçıdır. Mən sadəcə olaraq deyirəm ki, bəli, normal bir salatdır, sadəcə olaraq mən də onun dadına baxandan sonra ona qiymət verəcəm. Bu qədər. Mən də öz fikrimi deyim, yəqin ki, düşünmürsünüz ki, mən də kiminləsə qruplaşmışam. İki qrup var burada, heç birinlə qruplaşmamışam, nə sizlə qruplaşmışam, nə sizlə. Sənin də masanda yeməkləri bəyənib yaxşı hal vermişəm, Vüsalənin də masasında bəyənib yaxşı hal vermişəm. Bugün də yəni ədalətli olmağa çalışacağım. Salatın görünüşü yəni pis deyil. Yəni pis mən o vaxt deyirəm ki, ona baxıram və onu yemək istəmirəm. Məcbur qalıram, yarışma xatirinə dadına baxıram. Onda deyirəm ki, hə, o pisdir. Amma məsələn, onun görünüşü məsələn, mənə pis təsir bağışlamır ki, mən onun rahat dadına baxa bilərəm. Olar. Ürək bulandırıcı görünmür, buyur. Mən axı pis demədim. Mən dedim, normaldır, sadəcə mənə görə bayram havalı bir şey deyil. Yəni, bu bayram həftəsidir, yəni biz menüyü seçəndə... Yəni, bayram havalı rolu deyəndə masanın... Üstə gəldə ki, mən belə görməmişəm salatı. Mən öz fikrimi dedim. Bayramdan daha yüksək, məsələn, Orxan, yəni tərəf tutmuram, sadəcə fikir bildirirəm ki, bayramdan daha yüksək toy var. Düzdür mü? Toy bayramdan da daha yüksək təmtaraqlı keçirilir. Toy masasında belə salatlar belə qoyulur. Toyu çünki, belə deyim də, toyu eləyən üçün onu restoran təşkil edir. Amma evində nişan falan eləyəndə hər şey tam başqa cür olur. Restoran stili eləyir. Sən bunu necə təqdim eləyərdin? Bunu böyük bir qabda oyləmək olardı. Misal üçün, mən deyim kimi doğransaydı, hətta dərin qabda. Qəşəng dekorlu falan, yəni ki, ortaya qoyulub, qarşıdan qoysaydı, məncə, yəni dekoru var, əslində deməli problem bir dənə balaca qabda olmalı. Çünki dekoru kağısı var, üstünə zeytun qoyulub. Restoranlarda verilən bir şeyə oxşurdu, yəni açıq deyil. Yəni, restorana necə verirlərsə, bura isə restoran deyil. Bura ev, burada yəni sənin fantaziyan çox ola bilər. Və üstə gəl, bura yarışmadır, yəni hazırda yarışmadayım. Yox, nə edirəm, salat, yəni toyuq salat olaraq, yəni normal toyuq salatıdır. Mən də normaldım da, xəlifə, mən demədim, mən əla bir şey gözlədim, əla deyərdim. Amma dadı barədə hələ heç bir şey deyəmərəm. Çünki dadına baxmamışsın. Amma görünüşü toyuq salatının pis deyil. Didilməyi bilinir, amma yəni orada qarğıdalı ilə toyuqdan başqa hələ heç nə görmürəm. İçində hələ nə var, yiyəndə nələr çıxacaq bilmirəm. İlk baxışdan toyuqla qarğıdalıdan başqa heç nə görmür. İndi dadına baxaq, qiymət verək. Yəni onun dadına baxandan sonra bu yeməklərində dadına baxa bilərsiniz. Yəni, əziz, qruplaşmış iştirakçılar, buyurun, nuş olsun. Toyuq salatının dadına baxdınız, bu dəfə ilk Vüsalədən başlayırıq. Vüsalə necə idi dadı? Xeylə xanım, dadına baxdım, necə deyim, qarqudalı içində çoxdur. Ən çox, mənim demək olar ki, yiyəndə qarqudalını çox hiss elədim ağzımda, belə deyim. Bəyənmədin yəni? Yox, bəyənmədim. Gülüm necə idi? Normal salatdır, içində qoz, toyuq. Yumurta ağıdır, biz tərəf vururuq, bilmirəm, indi burada var idi, yoxsa yox. Bunun reseptində yox idi. Hə, yox. Bu, yəni sizin icad elədiyiniz bir salat ola bilər. Yox, icad eləməmişəm. Yəni, normal baxıram da, yəni bu mənim yediyim toyuq salatlardan biri kimi ola bilər. Yəni, düzdür, mən beləsini yeməmişdim, birinci dəfə idi. Çünki içində qarğıdalı var idi. Məsələn, mən elədiyim bir dənə toyuq salatı var ki, orada yalnız yumurtanın ağıdır, toyuqdur, mayonezdir və qozdur. Burada artıq yumurta yoxdur, yerinə qarğıdalı var. Biberlərlə olan da var ki, məsələn, rəngli biberlər və toyuq, mayonezsiz yanına. Cürbəcür, yəni toyuq salatları var. Amma yerindədir, duzu, tüstüyotu falan, hər şey yaxşıdır, normal yəni salatdır. Orxan, yeməmisən? Dadı yaxşı idi, ona bir sözüm yoxdur, amma toyuq salatı deyildi. Bu qarğıdalı salatı idi, yəni sadəcə ən çox içində qarğıdalı var idi. Bilirsiniz, hansı Burak salatını oxşadı. Burak salatında belə eləyirlər, belə əzmə kimi olur. Yəni, Burakçı salatı, kopya onun, posa qarğıdalı forması. Ona görə yemədim, yəni dadına bağlı problem yox idi. Sadəcə demişdim, yəni xanım ki, necə hər şey incəliyə gedirdi mənim evimdə. Eyni
yani incəliyə qədər gedirəm. Normalda mən çox belə eləməmişəm və getməm. Sadəcə xanım həqiqətən çox incəliklərə gedirdi. Yəni subyektiv fikrimdir. Aydın. Mən dedim ki, dadını bəyəndim. Düzdür, mən də bu tip toyuq salatı, qarğıdallı yeməmişdim. Mən də toyuq salatı yağla olanı, biberli yemişəm və eynisinin yenə də mayonezlisini yemişəm. Bu tərzi yemədim. Bu daha çox bir dəfə bizim iştirakçımda hazırlamışdı didmə salat. O da toyuq salatı. Onun görünüşünü aldım, amma dadı çox xoşuma gəldi. Yəni mən qarğıdalı da sevənəm. Qarğıdalının çox olmağı məni narahat eləmədi. Ha, tamam. Mən o arada kükün də dadına baxdım. Qozlu kükü. Bir dəfə bizim iştirakçımız Sultan hazırlamışdı kükü. Çox problemli məsələ olmuşdu. Amma bu tipdə qozlu kükü var. Yəni göyərtisi bol, içində sadəcə biraz qoz. Bu tipdə mən bunu deyirdim. Və ikinci yeməyimiz turşu qovurmalı aş. Bəli. Və səbzi də var. İstəyən səbzi ilə də yeyə bilər o aşı və kükü ilə də yeyə bilər. Fincanla da yemək istəyən yeyə bilər. Buyur, təqdim elə aşı. Turşu qovurma, yəni qaralı plov da, sən turşu qovurma dedin, mən bildim, narlı nəlis olacaq, qaralı plov. Hə, bunu ayrı-ayrı eləmişsən, sadəcə qatmamışsan. Qaralı plov, turşu qovurma təqdim olundu. Bu dəfə ilk tərif eşidəydi, hə. Gülüm, necədir görünüşü? Kim mənim, yəni deyəcəm sözü, kiminsə xətrinə dəyəcəmsə, yəni artıq deyəcəm də, yəni düşünmürəm o barədə. Gəlin müqayisə eləyək ilk plovu və indiki plovu. Yəni xanımın gətirdiyi plovu və indiki xanımın gətirdiyi plovu. Arada nə boyda fərq var? Əgər onu kimsə görmürsə, o üzr istəyirəm, onda o adam kordur. İncimiyim mənlə. Və açıq deyəcəm. Birincisi, yağlı plovdur. Parıldayır. Qazmağı var. Və plov deyir ki, gəl məni ye. Və açıq deyirəm. O aşqarada həmən aşqaraya bənziyir. Bəli. Qarışdırmayız, ayrı-ayrı. Məclis aşı kimi. O aşqarası da əlaydı, bu aşqarası da əladır. Yəni mən bir düzün bu tərəfin deyəndə o tərəfində deməliyəm. Mən elə düşünürəm. Yəni ədalət də görə. O da ayrıca da onu mən sevirəm. Yəni mən ondan çox bunu daha çox sevirəm. Yəni mən aşıq məsələn ondan daha çox sevirəm şirin plov. Yəni çox qəşəngdir, çox əladır. Mən yəni qruplaşma olsa da, olmasa da mən həqiqəti dedim. Bu qədər. Onda elə gəl Vüsaliyə keçək buyursun, Vüsaliyə də fikir bildirsin. Hə, buyur Vüsaliyə. Çox sağ olun. Çox gözəl, çox super dediniz aşağı. Yəni dadına baxaq, qiymət veririk. Bu yanmışı da yiyəcəksinizmi? Mən orada yanmış heç nə görmədim. Orada. Bu yananlar nədir bəs? Bu qızardı, o qızardı, o yanmıyor. Yox, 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 burdan da o qızarmış kimi yedir. Va. Qap qara üstü. Yox, yox, o qızardı. O biraz yanıb, hər halda Vüsaliyyə, səni keksiva çatmaz, nə qədər yandırsan da səni keksiva. Mən kömür eləməyi bacarmadım. Qışqırmayın, yəni ki, qışqırmaq hala lazım deyil, amma yanıbdır da deyirəm. Eybi, o sənin üçün yanıb ola bilər. Aşın görünüşünü dedi Vüsaliyyə, aşdan nə deyirsən? Valla görünüşün mən... Necə deyim, normal aşdı da. Əsas dadı, dadına baxaq, biz qiymət verə bilərik. Yox, gülməli burada bir şey yoxdur. Yəni ki, biz mən aşın dadına baxmayınca mən onu nəsə deyə bilmərəm. Niyə aşın görünüşü də çox. O aş bu dəqiqə yapışmış belə bərəkətindən elə palçı kimi olsaydı, görünüşündən nəsə deyə bilərdiniz. Demədim pisdir, dedim. Yox, mən demirəm. Mənə gəlir ki, yəni desən görünüşünə heç şey deyə bilmərəm. Niyə görünüşünə də demək lazımdır dedim, da? Yaxşı. Dedim, görünüşü normaldır. Bəli, dedim. Bəs qaranın görünüşü? Qaranın da görünüşü normaldır. Yəni ki, pis demədim mən, yəni ki, xanımı süzənirəm, mən pis demədim. Sadəcə olaraq yanmış vəziyyətim mən Gülxanıma dedim ki, yanıb qapqara üstü. Bəs bu qədər əsas da düyü də yanır? Yox, düyü yanmayıbdır. Düyüyə fikir bildirə bilərsən axı. Mən bildirdim axı düyüyə mən fikir, dedim axı normaldır. Sizin aş ağ idi, bu aş sarıdır yəni, bir də o fərq də var. Mən çox sarı xoşlamıram, ona görə mən çox sarı vurmamışdım. Yəni elə insan var ki, çox sarı xoşlamır, ona görə də mən normal, yəni sarısını normal vurdum. Orxan da eşitdi. Orxan necədir görünüşü aşqaranın? Əslində görünüşü xoşuma gəldi. Həqiqdən çox qəşəng görsən, əla görsən. Amma Gülüm xanımın sözündən sonra, həm görməyən kördür falan. Ona görə də dadına baxmayacam mən. Niyə? Baxmayacam. Çünki kör dedi bizə. Yəni, qruplaşmaqsa, mən Vüsaliyyə xanımdan bugündən
açıq aydınlara mən qruplaşıram. Amma mən bunun dadına baxmayacağım. Başa çünki nə bilim onun dadına baxmayan kordur, nədir, niyə korub? Şey hamımız nəyi görürsə onu dedi. Mənim öz subyektiv fikrim var ki, bu oxşamırsa deməli oxşamır. Amma bu oxşuyor, mən demək istəyirəm ki, oxşuyor. Aynen bu kordur, o nədir, bu nədir. Amma yəni, bu söhbətlər buralıq deyil. Mən de iş ondadır ki, mən Gülən xanımın evindəyim. Düzdür, Gülən xanım niyə o qədər tərəfkeşli eləyir? Mən aşı xəstəsiyəm, çox xoşlayıram. Görünüş əla, süper falan. Mən hər fikrimi bildirməmişcə, mən qrupun bu birisi üzvünlə şey alıram, ultimatum alıram ki, yəni baxın, bildir, birdən buna nəsə deyə, bu şey olsun. Öz evimdə sizə qarşı agressiv olsun, siz də heç nə yeməyəcəksiniz. Heç nəyi bəyənməyəcəm. Qısa və qanfet. Artıq burada başqa söhbətdir. Qruplaşmadan da ötdü, qərəzdir. Mən bilirəm ki, Salih ilə Orxan bir-bir-bir xallar verəcək. Yəni yeməklər nə qədər yaxşı olsa da. Tamam, yəni artıq belə ki, məqsədidir. Məqsədi hər ikinizə layiq olduğunuzdan artıq bağlı. Ona bir inamım yox, nə yalan deyim. Yaxşı. Yəni inşallah ki onu görərik. İnamım yoxdur ona da. Siz zaten gələndə uşa danışıb gəlmisiniz. Belə görürəm söhbət. Bir dəqiqə. Mən şəxsən efirə gedəndə görəcəklər tamaşaçılar. Mən şəxsən Salih xanım da biraz iradımı çox bildirdim. Amma dünən sənin süfrəvə mən hər şey normaldır. Onda sizdən mənə gələn xallar 7-8 olmalıdır. Əgər hər şey normaldırsa inşallah görərik. Sən əgər bu süfrəyə 1 verirsənsə, mənim süfrəmə 1 verirsənsə, mən səni artıqlaması mən bu xörəyi mən hazırlamışam. Gülüm xanım hazırlamayıb. Gülüm xanım fikir bildirir. Siz də bayaqdan deyirsiniz də nələr. Siz yaxşı sözlər dediniz. Siz oturandan elə burada ancaq elə qırıb çatmaq deyir. Mən onu hazırlamışam. Əziyyətlə. Mənə hörmət qoymaq mənasında sən onu dadıma alır. Siz buradan bura bizə söz eşidirsiniz ki, qəşəngdir amma yeməyəcəm, yaxşı deyil. Özünüz buna şərait yaradırsınız. Burada bayaqları bunu qoyursunuz ki, bəxtlərinə qəşəngdir amma hava bəyənməyəcəklər. Çünki bilirdim, bəli, o bilirdim. Bilmirdiniz əslində, indi bilirsiniz. Çünki bayaqdan irad göstərə-göstərə gəlirsə, buna deyilir. Niyə iradları açıq deyirsiniz ki? Çünki görürsünüz. Yönləri siz də bilirsiniz, iradları. Hamı bəyəndiyi şeyləri də siz bəyənmədiniz. Mən amma hamısını datdım, mən yeməyi datdım da, Orxan, yedim də. Amma bir şeyi də yenə də vurğulayım. Bu yarışmada qəsdən bir verib qalib olum deyənlər həmişə qalib olmur. 90% udusur. 10% o vaxt qalib gəlir ki, öz masasında mükəmməl olursa, o taktika ilə üst-üstə oturur, qalib olur. Öz masası mükəmməl deyilsə, onun verdiyi bir xallar heç nəyə təsir eləmir. Bu da var. Yəni, deyim ki, bir də sən Orxan bir şey dedin ki, mən şübhə ilə yanaşıram ki, mənə çox xal verib, yəni inanmırsan çox xal verib, biz onsuz da xalları açıqlaya bilmərik, sən onu bilə bilməzsən. Hə, yəni sən onu ancaq... Mən də o səmiyyətə inanmadığım üçün, amma mən yenə də görsünüz ki, mən öz evimdə heç bir agresivlik eləmədim. Hə, yəni mən nəyi demək istəyirəm, sən şübhə ilə yanaşa bilərsən, yəni səmiyyətinə. Sən o xalları ancaq final günü bilə biləcəksən, bugün indidən bilə bilməzsən. Bizdə o mümkün deyil axı. Aydındır, amma yəni final, sən artıq ona xal verəndən sonra xalları final günü öyrənəndə artıq gec olacaq. Mənim üçün gec olmayacaq, çünki... Siz mənə agresiv ola bilərsiniz, amma onun pişirdiyi yeməyə agresiv ola bilməzsiniz. Amma siz onun adından danışırsınız. Mən onun ünvanına və hər ki, hər həvəzinin ünvanına pis nəsə söyləyib və bu dəqiqə masanı çıxıb tərk eləyə bilərəm. Amma sənin onun pişirdiyin yeməklərə verəcəyin balı sabah sən dəyişə bilməyəcəksən. Mən işte nə verəcəmsə o da mən çox peşman olmuram elədiyimdən. Aydındır. Elə isə aşın dadına baxaq. Aş çox gözəl görünür, qazmağı çox əla görünür, qarası da çox gözəl görünür. Buyurun, indi çəkin dadına baxın. İnşallah ki, dadı da yaxşıdır. Qara istəməyən bu səbzi ilə falanla digərlərinin də dadına baxa bilərlər. Aşın dadına baxdıqsa, bu dəfə bayaq kimdən başlamışdıq? Gülümdən, indi Orxandan başlayırıq. Orxan, dadına baxdın yenə də? Dadına baxdım, dadı yaxşıdır, amma iştaham olmağı üçün yemədim. Salih, dadına baxdın? Bəli, baxdım. Mən aşıda quruluq hiss elədim. Yəni ki, yağlılıq yoxdur. Ya, hiss elədim. Qarası ki, bax, mən çörək istəyirəm, çörək götürmək istəyirəm, çox uzaqdadır. Sarpetka burada yoxdur, bir yerdədir. Gülüm, necə idi dadı? Əlaş idi, yağlı idi, datlı idi, qarası da datlı idi. Mən, yəni, pis, yaxşıya pis deyə bilmərəm, bu qədər. Mən də aşı bəyəndim, qazmağın çox bəyəndim, hələ qazmaq xoşlayan adam deyiləm, ha. Qazmağı bəyəndim, bir dənə iradım nəyədir?
aşın qarasında şabalıtlar biraz xırt-xırt eləyirdi. Aş dadlıydı, qarası dadlıydı, qazmağı da bircə şabalıtları çox tez götürmüşsən, bişməyiblər, xırtılıyorlar. Düzdür, şabalıt xırtılıtılır, çiğ falan yeyilir, onsuz da sevilən bir şeydir. Amma pişib yumuşaq olsaydı daha yaxşı olardı, xırtılıyırdı. İndi xırtıladı, xırtılıdı. Xırtılada xırtılada yine yiyeceğim Günay şirniyat masasını hazırlayana kadar. Şirniyat masasındayıq və bayram masası hazırlayıb, bayram şirniyat masası. Yəni Günay hazırlayıb və indi iştirakçılar öz fikirlərini deyəcəklər, bəyənirlər bu masanı, bayram əhval ruhiyyəsi var mı masada, necədir? Bu dəfə ilk Vüsalədən başlayırıq. Vüsalə buyur, necədir şirniyyat süfrəsi və şirniyyatı da budur, tiramisu yəni, təqdim edir. Buyur. Xeyli xanım, mən şirniyyat masasını normal görürüm. Yəni ki, normaldır. Bir də bir şey demək istəyirəm ki, nənə babalarımızdan qalma, mən görmürəm masada, yəni boğda var idi məndə, noxud var idi, yəni qovurmuşdu, hazırlanmışdı. Elə bir şey yəni mən masada noxud görmədim. Amma hazır almışsınız. Amma biz yəni mən özüm hazırlamışdım. Yoxdur, sən də şəkər paxlavanı hazır almışdın. Yəni ki, mən onu masada görmədim. Bir boğda Novruz bayramına aid bəli görmədim. Mən bilmirəm bu nə dərəcədə. Belə normal masadır, nə deyim? Bir buğdaya görə? Bəli. Yox, bir buğdaya görə yox yəni ki, normal masadır. Çünki başqa tutula bilər. Şirniyyatı da normal görünür. İndi əsas dadıdır şirniyyatının. Xanım, danışım qutarım sonra da. Yəni ki, siz necə? Çox mən bitirməmiş, aqressiv davranırsınız mənə. Yəni belə olmaz axı, biz sizin evə qonaq gəlmişik ən azından. Mən dedim axı, dedim şirniyyat qoymadın. Mənim sözü ağzımda yox qoydun sən. Şirniyyatı budur ha, onlar deyil. Bilirəm, bilirəm. Mən də söylədim ki, dadına baxaq da. Gülüm, necədir şirniyyat masası və tiramisun görmüşüm? Normal şirniyyat süfrəsidir. Bayram havalıdır, səməni var, müəyyən atributlar var, nemətlərimiz var, sonra quru çərəzlər var, hansılar ki, Novruza aiddir. Və öz tiramisum yadıma düşdü, bilirsiniz də mən də. Sən də yaxşı alınmamışdı amma. Mən də çox pis alınmışdı. Donmamışdı. Amma məndə də yarı şokolad, belə yarı. Bu seçim, yəni xanım seçim qoyub. Kim istəyir kakao yeyə bilər, bizə şokolad. Bəli. Tiramisu çox qəşəng görünür. Yəni adam istəyir baxsın dadına. Yəni tam hiss olunur ki, tam donub tiramisu. Əsl yəni vaxtında götür. Gülümün evində masasında yeməkləri, süfrəsi hər şeyi yaxşı idi, amma tiramisunu bəli, bəli. Çox bərbad vəziyyətə gətirib çıxartmışdı. Bəli. Orxan, necədir? Şirniyyat masası və tiramisun görünüşü necədir? Şirniyyat masası qəşəngdir, yəni yaxşı görsənir. Yəni bu masada bayram bu havası bilinir. Tiramisu da ki, normal, yaxşı. Deməz ki, super, wow, normaldir. Yəni sadəcə, məncə, biraz başqa formada versəydi, məncə, daha yaxşı olardı. Amma yenə də, çünki mən belə onu kəsəndə istər-istəməz çətinlik olacaq. Belə yəni ki, əslində dadına baxıb deyərik. Mən bayram masası da, yəni, mən də masaya fikrimi bildirmək istəyirəm ki, normal bayram masasıdır, hər şey var. Düşünürəm ki, yaxşı şirniyyat masasıdır. Tiramisu da mən onu bəyəndim. Nəyi? O kakao ilə şokolad olmağı. Çünki mən tiramisu bəyənirəm, yenə də deyirəm, kakaonu həmişə sevməmişəm ki, niyə o acı dad verir, onu niyə üstünə vururlar. Amma şokolad vurmağı yaxşıdır ki, mən şokoladlı tərəfindən götürəcəm, kakao tərəfindən götürməyəcəm. İndi dadına baxaq, qiymət verək. Orxan, necə idi tiramisu? Tatlıydı. Salam. Mən birinci səfəri deyirdim. Xoşum gəldi, qəşəngdir. Gülüm? Əla, iki dəfə yedim, çox tatlıydı. Hamımız desən iki dəfə yemişik.